Berber Cadiz kendiler arasında keseri. Sabitli Ercez arasında yerleşir. Baxdıkən kesilmez olar bu yollar. Bax artık çok rahatlıkla. Yüngül mini avtomobiliyle gidip qət eləmək mümkündür. Halbuki vaxt var idi. Qaz 66 nömrəli maşınlarla buradan gidip gəlmək müşküldür məsələyə çevrilmişdi. Bizim kənddə Arzuman dayı sağ olsun elin çətin günlərində öz 66 maşınıyla elin hampanın əlinlə tuturdu. Çətinliklə də olsa, bata-bata da olsa, bax, yamalı yollarla, çətin bir yollarla bizi ayaqlı kənd camaatını gətirib ünvanına çatdırırdı. Bax, bu da bizim rahatlığımız. Artıq sırıq ərazisinə düşürük. Sürət yazılandıram. Qarla əlaqədar artıq yolun kənarlarına çınqıl da düşmürlər, buz qarışdırılmış çınqıl. Gördüyümüz kimi biz çox rahatlıqla, baxmayaraq çox sərt iniş hesab olunur buna. Kibar onu deyilən ərazidir. Amma bax, bu qarın günü biz çox rahatlıqla düşə bilirik. İnşallah növbəti illərdə digər kəndlərimizə də bax belə Şöryədini Bərov olacaq kəndinə, Urabar kəndinə, Alxan yollardır bax belə asfalt örtüyünə əvəzlənəcək və əhatələ rahat gedib gələcək. Bax, o yönümdə işlər artıq gedir. İnşallah bütün çətinliklərimiz hamısı geri olacaq. Təbiyyətimiz çox gözəldir. Bütün fəsillər öz yerində, yazın öz füsinkarlığı, yaşlı təbiyyəti, yayın barı bərəkəti, ayızın öz qızıl zərzibası ilə aləmin bəzəməsi. Bax, bu da qışımızın ağ örpəyi. Təbiyyətə baxıb necə zövq almayasam. Vardı bax bu yollardan. Hətta Bakıya belə bir avtobus işləyirdi, faz avtobuslar. Və yaxud da son dövrlərdə Ekarus onu əvəz eləmişdi. Kimsə kənddənməz. Şəhərdə yolu düşən insan geri qaydanda qramofon vasitəsilə məlumat göndərir ki, məhz kiminsə qabağına at aparmaq lazımdır ki, bu məsafəni palçıqlı, çətin keçilən yollar qətiləyib öz evinə, işinə qayıtsın. Bax, zəhmətə alışan millətdir, cəmiyyətdir insanlar. Bu isə bizim sözünün mənasında inkişafımızdır. Sevindirici aldı ki, yollarda düzdür, yük maşınları gəlirəndə problem yaranandı, çətinlik yaranandı. Həmin problemləri, çətinlikləri yaxud da asfalt örtüyü də nəzər
zat əmələ gəlində, söküntü yerlində operativ olaraq o söküntünü yol istismar idarəsi təmir eləyir. Sağ olsunlar, bax, bugün düzdür, Bozayran kəndindən, bir də Bilinə kəndinə gecən yollar təmizlənməmişdir, son dedir. Ona səhərin süb çağından rayon magistral yolu təmizlənmişdir. Elə biraz vaxt olar, bu yolu da təmizlənib, artıq öz hissətini çəkmədən biz öz yerimizə qayıdırıq. Və doğmalarımızı yad eləmək üçün, gedib yoxlamaq üçün yemək nə qar mani olur, nə tufan, nə boran. Əgər ürəyin bir şey istəyirsə, öz sevdiklərinin yanında olmaq istəyirsə, ona heç nə əngəl ola bilməz. Hissəsindən çaya çatan isə də azca bir körpü var idi. Bu körpünü keçmək çox çətinlik yaradır. Hal-hazırda da bu körpünü sizə çəkib mən göstərmək istəyirəm. Həmin adı çəkilən körpü, bax, bu körpüdür ki, halbuki illər uzunu biz bu avtomobilimizlə bu körpüdən qorxa-qorxa keçirdik. İndi artıq gördüyümüz kimi onun yaxınlığında əzəmətli böyük bir layihə əsasında hazırlanmış Biləş çayının üzərindən keçən bir köprü var. Çay məntəqəsi. Bax, gördüyümüz həmin o geniş, rahat bir şəkildə çizəyimiz bu körpü, bax, budur. Biləş üzərindən iki maşın yanaşır, bax, bu körpünün üzərindən keçə bilər. Təsəvvür eləmək olmazdı ki, bax, təsəvvür eləyin, o, burası hissədən bir maşın güclə sığırdı körpünün üzərinə. O hissəni üstəlmişsə, bu çayın üzərindən Biləş çayının üzərindən keçib körpü. Təbiətin qoyunda hətta ıslaşdığımız həmin dediyimiz körpü. Bax, bu körpüdür, Biləş çayının üzərindən keçib gəlir. Bax, bu gördüyümüz Biləş çayıdır. Mənbəyini dağlardan götürüb gəlir. Şam düşmüş bir vaxtı. Biz isə bax, bu körpü vasitəsilə rahat hərəkət edirik. Maşın vasitəsilə gördüyünüz kimi eni təqribən 1.8 metr olan körpüdür. Bəlkə də çox olur, 8 metr. Bu bizim Sırıq kəndidir. Magistral yola gəlib çıxdıq nəhayət. Bu da bizim rayon ərazisində olan magistral yolumuz.
bizim güzel yardımcımız. Yəvəsi olanlar çoxdur bizim uşaqların, amma heyflər, təəssüflər olsun ki, burada üzvçülüklə bağlı yaradım deyil, amma ona da şükür, sağ olsun. Görmətimiz, bizim burada bir qədərlik yaradım. Ərdəbildən başlamışdı və yardımlı da həmin Ərdəbil arasındakı bizi sadəcə olaraq bir dağ ayırır, Peşdəsər dağlarının o tərəfi Deman deyilən ərazinin boyusu Ərdəbil, daha doğrusu əzəmətli Savalan dağının o tərəfi Ərdəbil, bu yüz isə yardımlıdır. Yaxınlarda həmin ərazidən gömrük keçid məntəqəsinin açılması haqqında məlumat var. Layihə hazırlanır ki, məhz buradan keçid məntəqəsi yaradılacaq. Dövlətimiz sağ olsun, xeyirli uğurlu olsun yardımımız üçün və inanırıq ki, bu bizim üçün böyük irəliləyiş olacaq, inşallah doğma Azərbaycanımızın hissəsi olan Ərdəbilə baxlı yolundan
Tez 7 derece. İnan yayın o qızmar vaxtında Əlvan düzünə, Eman ərazisində yerləşən Əlvan düzünə gedib orada sərinlənməyin bir ayrı ləzzəti var. Güllərin, çiçəklərin ətri, kəhli otunun ətri insana başqa bir aləm yaşadır. Sanki qışın o soyuğunu bax orada hiss edib gəlmək mümkün. İki sahəli tam orta bilgilərdir, qalxı ki, mən də burada işləm. Qardımdan Buzayra kəndinə dönən yol. Bax, yenidən Biləş çayının üzərinə keçib öz yaşadığı zirvanı atmaq istəyir.
yaşadığım ünvanı çatıram. Rayonunuzun gözü təbiyyətini sizlərə tanıtmak istedim. Qürbətdə olan həm yerlilərim, vətən oğulları, vətən qızları. Bakın, özelliklerini bir daha görsünler. Özelliği